Moskvadakı erməni milyarder Paşinyana rəqib olacaq. Stat, hər bir Ermənistan vətəndaşı növbədən kənar seçkilər günü ölkədə olmalı və səsini verməlidir. Şəxsən mən özüm qarşıdakı seçkilərdə aktiv iştirak edəcəm. Kanal 13 Qafqaz Info'ya istinadən xəbər verir ki, bunu Mos Armin Info'ya müsahibəsində Rusiya Ermənilər İttifaqının rəhbəri milyarder Ara Abramyan deyib. Stat, bugün vəziyyət həqiqətən son dərəcə çətindir. Hər bir Ermənistan vətəndaşı ölkədə olmalı səsini verməlidir. İndi biz uçurumun kənarındayıq. Mən Ermənistana gələcək növbədən kənar seçkilərdə aktiv iştirak edəcəm. Mən özümü günahkar sayıram, çünki mübarizə aparmadım, soruşmadım ki, o kimdir, haradan gəlib, deyə erməni milyarder bildirib. Onun sözlərinə görə Ermənistanda seçkilər üçün proqramını açıqlayacaq Stat. Tezliklə hansı siyasi qüvvə ilə seçkiyə qatılacağımı açıqlayacağım, hansı proqramla kimlərlə razılaşdığımı, hansı komanda ilə qatılacağımı deyəcəm. Avramyan erməni diasporuna müraciət edərək onları da səsvermədə iştirak etməyə və birləşməyə çağırıb. O, Ermənistanın indi olduqca adınacaqlı vəziyyətdə olduğunu, belə vəziyyətdə seçkilərin keçirilməsinin yetərsiz olduğunu deyib. Stat, Paşinyanın seçkilərdə iştirak etmək üçün mənəvi haqqı yoxdur. Əminəm ki, o heç bir səs də qazana bilməz, çünki bizim xalq müdrikdir. Sadəcə olaraq, xalqa situasiyanı düzgün izah etmək lazımdır. Xalq düşünməlidir ki, səsini kimə, niyə verir. O deyirdi ki, xalqını sevir, bəs nə oldu? Xalqını vətənini sevən adam onu heç vaxt ah qaraya bölməz, deyə məlumatda bildirilib.